2018-ci ilin prezident seçkilərindən sonra təkcə sosial yönümlü qanunların qəbulu və həyata keçirilməsi istiqamətində 9 milyard manatdan çox vəsait ayrılıb. 30-dan çox qanun qəbul edilib. Bunu Milli Məclisin iclasında deputat Siyavuş Novruzov deyib. Deputat bildirib ki, Qarabağ veteranlarına verilən müavinət 50 manatdan 80 manata qaldırılıb. Lakin qiymətlərdə dəyişiklik olduğu üçün veteranlara verilən müavinət də artmalıdır. Bu vəsait heç olmasa 150-180 manat həcmində verilə bilər.